Qədim Cənzədə dünyaya göz açan Azərbaycan şairi, Azərbaycan ədəbiyatının ən görkəmli nümayəndəsi Nizami ömür boyu bu şəhərdə yaşamışdır. Nizami təhsilini Gəncə mədrəsəsində almışdır. Ərəb və fars dillərini Nizami əməkməsevər, gözü tox, başqaları ilə mülayim rəftər edən insanı ləyaqət sahibi hesab edirdi. Hamını belə olmağa səsləyirdi. Onun lirik şeirlərində zülmə, haqsızlığa, ədalətsizliyə dərin nifrət və etiraz var idi. Nizami Gəncəvi lirik şeirlərini Xəmse Beşlik adı ilə məşhur olan Sirlər xəzinəsi, Xosrov və Şirin, Leyli Məcnun, Yeddi gözəl, İskəndər namə pəyəmalarının müəllifidir. Nizami Gəncəvidən sonra şərqin bir çox böyük şairləri onun təsiri ilə xəmsələr yazmışdır. Siz yəqin ki Nizami pəyəmalarından götürülmüş Şüşü rəvan və bayqırışların söhbəti, Sultan Səncər və qarı Tərfiz kəsən çiçəyinin dastanı, ağıllı çoban, şah və xidmətçi, xeyr və şər kimi mənzum hekayələri ilə tanışsınız. Cəsarəti və hünəri, mərdliyi dönə-dönə tərənnüm edən şair, mərd olmaq yaxşıdır dünyada. Hər an mərdliklə çatar arzuya insan, deyirdi. Xalqımız Nizamının xatirəsini məhəbbətlə yad edir. Bakıda və Gəncədə Nizamının abidəsi ucaldılmışdır. Bu ildə prezidentimizin qərarı ilə Nizamı ilə elan olunmuşdur.